Bakıda və Abşeron yarımadasında oktyabrın 29-u axşamdan 30-u gündüzədək, qısa fasilədən sonra 31-i axşamdan noyabrın 1-i səhərədək arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə intensivləşəcəyi ehtimalı var. Milli Hidrometeorologiya Xidməti Hidrometeoroloji Proqnozlar Bürosundan verilən məlumata görə, ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Çaylarda soluluğun artacağı, Lənkəran-Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi istisna olunmur. Havanın temperaturu gecə 4-9 dərəcə isti, gündüz 11-16 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə isti olacaq.